Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Sumqayıtda orta məktəbin direktoru müəllimlərdən açıq-aşkar pul tələb etməsi ilə bağlı səs yazısı yayılıb. Trend xəbər verir ki, hadisə Sumqayıt şəhər 32 saylı orta məktəbdə baş verib. Orta məktəbin direktoru İbrahimova Esmira Famil qızı sentyabr ayının 14-də müəllimlər üçün yaratdığı WhatsApp qrupuna səs ataraq hər müəllimdən 50 manat tələb edib. Direktor bu pulu orta məktəbin təmiri bəhanəsi ilə tələb edib. Direktor səs yazısında həmçinin müəllimləri maaşlarından da pul tutulacağı ilə hədələyib. Səs yazısında bildirilir ki, güya müəllimlərin hər birindən tələb olunan 50 manat məktəbin təmirinə xərclənəcək. Hörmətli müəllimlər, sabah hamı bir nəfər kimi işdə olur və təcili məktəbin uçuq sökük yerlərini 4-5 gün ərzində təmir etməliyik. Ona görə sabah hamı bir nəfər kimi 50 manat gətirir. Şüşələr çınıqdır, salınacaq. Dəhlizlərə bu 4 gündə bir az əl gəzdiriləcək. Usta haqqı ilə birlikdə ancaq çatdıracağıq. Artıq pul qalsa bir balaca da mərkəzi yerlərdə jaluzlərin təmirinə diqqət yetiriləcək. Əgər çatsa, ona görə hamı bir nəfər kimi sabah 50 manat pul gətirir. 15 gündə kim hansı gün məktəbə gəlməyibsə, həmin günü yazılmayacaq. O da başqa cür hesablanacaq. 3 günü isə işə gəlmədiniz. Hamının günü yazdıq. Pulu aldınız, xərclədiniz, halal olsun. İndi də məktəbi düzəltməliyik. Yəni o gəlmədiyiniz günlərə görə də maaşınızdan əlavə məbləğ çıxılacaq.